Mayın 27-sindən 28-sinə keçən gecə ərzində Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqov yaşayış məntəqəsi yaxınlığında yerləşən mövqelərimiz Ermənistan silahlı qüvvələrinin bir neçə istiqamətdə astığı atəşə məruz qalıb. Bu barədə Axaraza Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə hərbi qulluqçu əskər Muradov Elxan əskərimizə dərhal ilkin tibbi yardım göstərilərək hospitala təxliyə edilib. Hərbi qulluqçumuzun həyatı üçün heç bir təhlükə yoxdur. Müdafiə Nazirliyinin rəhbərliyi yaralı əskərin tezliklə şəfa tapmasını diləyir. Əlahiddə ümumqoşun ordunun bölmələrinin cavab atəşi ilə qarşı tərəf susturulub. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Bildirir ki, Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan sayəsində vəziyyətin nisbi gərginləşdirilməsinə görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. Ermənistan tərəfini təxribatlar törətməkdən vəziyyətin gərginləşməsinə səbəb olacaq digər addımlardan çəkinməyə və məsuliyyətli davranmağa çağırıq Müdafiə Nazirliyinin açıqlamasında qeyd edilib.